Agolli, ötürme kapı karşısına. Zerba lansırdı. Zerba! Qurban müəllim, ötən illə müqayisədə irəli atılmış bir addımdır. Avropa Liqasının qrup mərhələsində iştirak edəcək. Orada əsas hədəflər nə olacaq? Biz belə deyək, böyümək istəyirik. Həm komanda olaraq, həm klub olaraq böyümək istəyirik və həmin qrupdakı oyunlarda mütləq çalışırıq ki, futbolçularımızın belə deyək, həm təcrübəsi, həm ustalıq səviyyəsi daha da yaxşılaşsın. You probably ask, who is this guy? Great question. April 13th, 1972, Zakatala, SSR.